niye götürürsün? Sözde mi olmaz? Sözde mi olmaz? Emre alalım ağzı hadi. Aferin, aferin dördüne peşin dayandırılır. Sebep gösterirler ki, senin indiki durumun əlliliyi asla sevmir. Bu benim yaralarım, bu yaralı. Bakın, şınapeyle yaralanmışam. Bakın, bak şınapeyle yaralanmışam. Deyirler ki, elin kolun sağdır. Elin kolun sağdır, daxili oğlanlar. Bağırsağların da doğrandır. Nazik bağırsağım, yoğun bağırsağım kəsilir. 6 aydır, gəlirlər, mənə göndərlər ora, bak ora. 3 defa olmuşum orada, dost xidməti. Oğul uşaq oturub burada, mənə deyir ki, git məhkəmə evi. Bu, xeyri olana məhkəmə evi verməliyəm. Mən vətəndaşam. Mənim sözümü demək ixtiyarım var. Vətəndaşam. Mənim qabağımda nə deyir musun? Mən amma belə toplum şəklində yox, çəkiş deyəndə mən sözümü deyirəm. Sentyabrın 8-dən də pensiyam kəsilib. Sistem işləmir. Nə qədər Azərbaycan niyə sistem işləməlisi? Sentyabrın yaxşı işləmirsə, sentyabrın 8-dən niyə kəsildi? Sistem niyə gördü onu? Və belə olmaz axı, insaf da yaxşı şeydir. Müharibə olanda bir dənə məmurun övladı gedib döyüşmüyüb, şəhid olubdur. Olmayıbdır, qaçıb gizlənibdir. Qazilərin təqaüdlərini, pensiyalarını niyə kəsirsin? Bu Sahil Babayevin birbaşa verdiyi qərar deyil. Bu birbaşa İlham Əliyevin göstərişi ilə verilən qərardır. Biz əlillərə, gerçəkdən əlil olan insanların təqaüdlərinin bərpa edilməsini tələb edirik. Çıraq, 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 çı